Mən ictimaiyyətin diqqətini bir məsələyə də çəkmək və öz sözümü bildirmək istəyirəm. Əfvsuslar olsun ki, əgər hansısa bir ölkədə, xüsusilə qonşu ölkələr nəzəri tutulur, o ölkənin milli valyutasında hansısa dəyişiklik baş verirsə, Azərbaycanda buna dərhal belə sürətli reaksiya verilir, halbuki buna heç bir ehtiyac yoxdur. Biz bunu bir neçə il bundan əvvəl görmüşük və məhz buna görə iki devalvasiyaya getməli olduq. Çünki bizim Mərkəzi Bankın valyuta ehtiyatları, demək olar ki, əriyirdi sünü ajato yaradılmışdı və dollarizasiya pik həddə çatmışdı. İndiki şəraitdə də həmçinin Qafqaz İnfo xəbər verir ki, bunu prezident İlham Əliyev 2020-ci ilin 1-ci rübünün sosial iqtisadi yekunlarına həsr olunan video konfrans şəklində keçirilən müşavirədə deyib. Dövlət başçısı bildirib ki, indi koronavirus pandemiyası geniş fürsət alan kimi bəzi ölkələrin milli valyutaları tənzildə uğradı. Ancaq hazırda Azərbaycanda bunun heç bir əsası yoxdur. Bizim kifayət qədər resurslarımız var. Və dövlət orqanlarının nümayəndələri bu məsələ ilə bağlı açıqlamalar vermişdilər. Ancaq bəzi adamlar şayeyə yaydılar, bəzi adamlar panikaya qapıldılar. Biz valyuta bazarında dərhal feylanlıq gördük və dollara tələbat artdı. İlkin mərhələdə böyük həcmdə dolların satışı da nəzərə tutuldu. Amma sonra gördülər ki, makroiqtisadi vəziyyət sabitdir, manatın vəziyyəti sabittir və indi bu acıqataj yoxdur. Ona görə Azərbaycan vətəndaşlarından artıq dərəcədə xahiş edirəm, şayelərə uymasınlar, inanmasınlar. Biz istəməyən qüvvələr, daxili və xarici anti-Azərbaycan qüvvələr şayiə yaymaqla məşğuldular. İnsanları çaşdırmaq, insanlarda panika yaratmaq səylər. Bunun üçün heç bir əsas yoxdur. Azərbaycan güclü dövlətdir və Azərbaycan rəhbərliyi vətəndaşlara hər şeyinəcəvarsa elə də təqdim edir. Biz ümumi mənzərəni şişirtmirik. Eyni zamanda tam səmiyyətlə deyə bilərəm ki, panika üçün, hansısa narahatlıq üçün bu gün heç bir səbəb yoxdur. Əsas məqsədimiz kanal koronavirusla apardığımız mübarizədə qalib gəlmək, bu vəziyyətdən az itkilərlə çıxmaq, iqtisadiyyata az ziyan vurmaqdır. Çünki biz açıq-aydın başa düşürük ki, bu məhdudlaşdırıcı tədbirlər iqtisadiyyata ziyandır. Burada bizi iki hamil arasında seçim etməliyik: iqtisadi fəallıq, insanların sağlamlığı. Mənim seçimim birmənalıdır: insanların sağlamlığı. Ona görə bu məhdudlaşdırıcı addımlar atıldı. Biz əlbəttə cəbəri başdan bilirdik ki, Bu iqtisadi fəallığa mənfi təsir göstərə bilər. İstərsə istəməz müəyyən şayələrin yayılmasına, iqtisadi sahədə müəyyən narahatlığa gətirib çıxara bilər. Biz bunu şuurlu şəkildə etdik ki, insanlarımızı, onların həyatını qoruyaq. Çünki bundan daha qiymətli heçnə yoxdur. İqtisadiyyat bir il tənəzzülə uğraya bilər, başqa il arta bilər. Hər halda hər şey nəzarət altındadır. Ona görə valyuta bazarında da bu gün heç bir təşvişə ehtiyac yoxdur.